Bir neçə gün öncə müxalifətin zirvə toplantısı baş tutdu və belə deyək, iştirakçılar, o toplantı iştirakçıları böyük ümidlərlə çıxış etdilər və bildirdilər ki, gələcəkdə çox böyük işlər görünürlər. Siz də yəqin ki, bu toplantını izlədiniz, məlumatınız var. Necə düşünürsünüz? Müxalifətin zirvə toplantısı ümumiyyətlə Azərbaycan xalqına, cəmiyyətə gələcəkdə hansı xeyirlər qazandıra bilər? Açıqı, mən bunu ciddi şəkildə şərh etmək istəmirəm. Səbəb bundan ibarətdir ki, indiyə qədər çox birliklər olub, onlar ətrafında çox böyük ajiyataj yaradılıb, xalq onlara ümid bəsləyib, biz ümid bəsləmişik və demişik ki, axır ki, dələrsə ola bilər, müxalifət birləşər, bir mərkəzdən idarə olunar, bir mərkəzdən demək girəliyə gedər. Amma bəzən də bunların əksini görmüşük. Yeni yaradılan birlikdir, ələ ki, ilk addımlarına atırlar. Onun üçün də bir mənalı olaraq heç nə hələ ki demək olmaz. Hələ ki, onların bildiyimə görə formalaşma prosesi gedir. Onlar fəaliyyət göstərsin və ondan sonra görə. İstənilən halda hər bir təşəbbüs normaldır, hər bir təşəbbüsə alqışlamaq olar, əgər o təşəbbüs Azərbaycan xalqının mənafiyinə xidmət edəcəksə, Azərbaycanda demokratiyanın inkişafına xidmət edəcəksə, Azərbaycanda insanların sosial vəziyyətinin, siyasi vəziyyətinin normalaşmasına gətirib çıxaracaqsa, bütün bu təşəbbüsləri alqışlamaq olar. Amma xalqın onu alqışlaması, xalqın ona sahib çıxması, xalqın da onların yanında olması üçün həmin birliklər öz bacarıqlarını, öz intizamlı olmalarını və bacarıqlarını nümayiş etdirməlidirlər, göstərməlidirlər və ümid eləyək ki, onlar bunu edəcəklər. Ümumiyyətlə, hətta etməsələr belə mənim mövqeyim bundan ibarətdir ki, sənin halda hər hansı bir birlik yarandıqsa onu əvvəlcədən pisləmək lazım deyil, ona qarşı çıxmaq lazım deyil, imkan vermək lazımdır ki, onlar işlərini görə bilsinlər, qarşılarına qoyduğu məqsədə getmək üçün addımlar atsınlar. Ondan sonra artıq görülən işlərin fonunda onların fəaliyyətinə və gələcək perspektivlərinə də fikir bildirmək olar. Sizin orada işlək etməmizə səbəb nədir? Çox sadə, mən dəvət olunmamışam. Onu soruşmaq istəyirəm. Səbəb nədir ki, sizə dəvət göndərməyiblər? Onun mən səbəbini haradan bilə bilərəm? Siz sualı onlara versəniz, daha yaxşı yönləndirmək olar. Mən sizi ilk olaraq ağırına gəlmək ki, məsələn, sizi fərqinizlə bir digər partiya sədrlərindən ki, siz dəvət olunur. Yox, təbii ki, burada mənə aidin olan partiyanın adı ilə bağlı məsələ ola bilər. Çünki mənim orada olan siyasətçilərlə, siyasi xadimlərlə, partiya sədrlərlə heç bir qeylü qalım, heç bir fərdi anlamda münaqişəm yoxdur. Heç biri ilə üz-üzə münaqişə olaraq heç biri ilə münaqişə etməmişəm, heç biri ilə üz-üzə gəlməmişəm. O baxımdan mən düşünmürəm ki, bu fərdi yanaşmadır mənim şəxsimə qarşı. Sadəcə olaraq ola bilsin ki, Əli Kərimli ilə Razi Nurullayev eyni partiya adına iddia etdiyinə görə onlar bu məsələlərdə kənarda qalmaq yolunu seçməyi Məsləhət bilib. Məlumata görə Əli Kərimliyə dəvət göndərilib, Əli Kərimli dəvəti qəbul etməyib. Hətta onlara belə bir dəvət olunub ki, Milli Şura, Cəmil Əsəmin, siz gəlin, belə deyək, idarəetçi qüvvə kimi siz olun, biz sizi, belə deyək də, əsas qüvvə kimi siz iştirak edin, amma onlar yenə də qəbul etməyib bu dəvəti. Yəni, belə olan halda AXCP adı nədir ki, problem yarada bilər? Çünki artıq Əli Kərimli qəbul etməyib onların dəvətini. Yox, siz o cür yanaşmağı mən qəbul etmirəm. Çünki məsələ burada Əli Kərimlinin onu qəbul edib etməməsində deyil, söhbət onların yanaşmasından gedir. Ola bilsin ki, bu onların yanaşmasıdır, ola bilsin ki, onların qəlbində Əli Kərimli sevgisi var, onlar ola bilsin ki, Əli Kərimlinin lider kimi qəbul edirlər. Və bəzən də, baxın, siz elə bir məsələyə gəlib çıxdınız ki, elə bir suala gəlib çıxdınız ki, artıq burada mənim də cavab vermək məcburiyyətim yaranır. Bu sualı siz yaxşı olar ki, onlara verin. Əgər onlar Əli Kərimlini siz dediyiniz kimi lider görmək istəyirdilərsə, onun rəhbərliyi altında və yaxud onun deyək ki, rəhbərliyi altında bunun inkişafını, yeni yaranan qurumun inkişafını istəyirdilərsə, yeni qurumun yaradılmasına nə ehtiyac var idi? Milli Şura var, Əli Kərimli orada var, Əli Kərimlinin iddia etdiyi partiyası var, təşkilatı var. Bu gün orada birləşdirilmək Əli Kərimliyə dəstək olsunlar. İkinci bir qurum yaradıb Əli Kərimlini onlara gətirməyin. Nə mənası var ki, Əli Kərimlinin özünün birliyi də var, özünün təşkilatı da var, televiziyası da var, mediyası da var, bütün imkanları da var. Yəni, sizə nə ehtiyac duyacaq ki? Siz, əgər onu lider görmək istəyirsinizsə, Razi Nurullayevi qəbul etmirsiniz, Əli Kərimlini qəbul edirsiniz, AXCP sədri kimi.
Əgər siz Razin Rıllayev yox, Əli Kərimlini bir daha çox siyasi lider kimi qəbul edirsiniz, onda gedin Əli Kərimlinin yanında yer alın. Daha bu cür yanaşmaları ortaya salmaq nədə kimə xidmət edir ki? Əslində, bax, bu cür yanaşmalar, bu cür mövzuların ortaya çıxması müxalifətin birliyinə xələr gətirir. Mən etiraz etmirəm. Ümumiyyətlə, belə deyək ki, bu qədər tənqid olunsam, münasibət bildirmirəm, çox dözümlü yanaşıram və düşünürəm ki, siyasətçi dözümlü olmalıdır və mən bütün o siyasi partiya sədrlərinə də, partiyalarına da, özlərinə də, şəxslərinə də çox dözümlü yanaşıram. Amma əfsuslar olsun ki, Azərbaycanda bax, bu dözümlü yanaşmaq nümunəsini digərləri yaratmaq istəmir. Hər kəs kimisə pisləmək istəyir, hər kəs kiminsə dalınca nədə danışmaq yolunu tutub, kim pisdir, kim yaxşıdır. Amma bax, bu məsələlər də xalqı onlardan uzaqlaşdırır. Mən bu səbəbini bunda görürəm və ümumiyyətlə, gözləmək lazımdır ki, bu birlik nə edəcək və ondan sonra danışmaq olar. Hərçənd ki, mənim bununla bağlı özümün fikrim var. Əgər cəmiyyətdə indi siz dediniz ki, kim lider olmaq istəyir, kimi orada görmək istəyirlər, kimin yolu ilə inkişaf etmək istəyirlər, onda belə bir mövzu ortaya çıxır ki, kimlərsə kəfəni cırıb çıxmaq istəyir, yəni siyasi kəfənini cırıb çıxmaq istəyir. Kimlərsə siyasi səhnədə yenidən söz sahib olmaq istəyir, kimlərsə yenidən siyasi səhnədə parlamaq istəyir və bunun da yaradan bir nəfər oldu və o stimulu insanlara verən bir nəfər oldu, mən onun adını çəkəcəm. Və o insanlar ola bilsin ki, siyasətdə daha çox onlardan irəlidə olan insanlardan istifadə edərək parlamaq istəyirlər bir çox insanlar. Paylasınlar, heç kim buna qadağa da qoyulmuyor. Və bu insan Qurban Məmmədovdur. Qurban Məmmədov xaricə getdi və heç kim Qurban Məmmədovun bu qədər bir populyarlaşmasına inanmırdı. Qurban Məmmədov artıq arxaya düşüb, artıq o siyasi bir meyitdir, dirilə bilməz. Amma o sübut etdi ki, dirilə də bilər, populyar da ola bilər, hər kəsi özünə qulaq asmağa vadar edə bilər. Bunu getdi və digərləri də bundan ruhlandılar. Amma təbii ki, hadisələr bir dəfə olur, şans bir dəfə olur. Allah Taala elə ola bilər ki, sevdiyi bəndələrə ikinci şansı da verə bilər. Allah Taala elə ola bilər ki, sevdiyi bəndələrə üçüncü şansı da ola bilər. Amma bu hamılı ola bilməz. Və onun üçün də məncə həqiqətlərin gözünün içinə baxmaq lazımdır və sağlam qüvvələr heç kəsə fərq qoymadan hər kəslə əməkdaşlıq yolunu tutmaq lazımdır. Bax, xalq bunu istəyir, bunu görmək istəyir, biz də bunu görmək istəyirik.